Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Binəqədi qəsəbəsində yerləşən 35 nömrəli poliklinikada çalışan Naida Cavadova adlı tibb bacısının şok əməlləri üzə çıxıb. Axaraz bildirir ki, sözü gedən poliklinika böyük rüşvət ocağına çevrilib. Belə ki, hazırda həmin klinikada fizioterapiya şöbəsində çalışan tibb bacısı Naida Sovet qızı Cavadova ölkəmizdə koronavirusa qarşı vaksinasiyanın vacib olduğu dönemlerden itibaren rüşvet karşılığında COVID pasportu satırmış. Naida adlı həmin tibb bacısı bu cinayeti həm də Sumqayıtda yaşayan Gülnara adlı tələbə yoldaşı Masazırda yaşayan Gülü ləqəbli bir qadınla və Vüsalə və Könül adlı digər tibb bacısı olan həmkarları ilə Naida həmin mühərlənmiş pasportları həm də adı çəkilən qadınların vasitəsilə satırmış. O, korona pasportları üçün poliklinikaya gəlmədən 200-250 manat, poliklinikaya gəlib iynə vurdurmadan isə 100-150 manat alırmış. Naida pasport satışı ilə həm də öz şəxsi evində də məşğul olub. Qeyd edək ki, baş həkimi Hüseyin Həsənoğlu Qədimovdur. Tibb bacısının rüşvət aldığına dair WhatsApp yazışmalarını və səs qeydlərini təqdim edirik.